Milyon illərdir Zona qəsəbəsində mövcud olan unikal qayalıqlar. Min-min nəsillər yola salmış unikal qayalıqlar. Təəssüf olsun ki, son 20 ildə Zovnanın unikal qayalıqları aylardır fərdlərin amansız işğalına məruz qaldı və onlar zəbt olundu. Ən azınacaqlısı isə məhv edildi. Bir çox hissəsinə tikinti tullantıları töküldü, bir çox hissəsi zədələndi, bir çox hissəsini isə kəsib doğradılar. Təəssüf olsun isə o unikallıq böyük bir hissəsi öz gözəlliyini itirdi. Bu 20 il ərzində onların həsrətində, lakin onları görmədən dünyasını dəyişən atalarımız, analarımız, böyüklərimiz oldu. Biz onların azadlığı üçün, onların əzəli vəziyyətində qorunub saxlanılması və gələcək nəsillərə ötürülməsi üçün dövlətimizə müraciət etdik və cənab prezidentimizdən onların azadlığı üçün sərəncam verməsini xahiş etdik. Və 22 iyun 2022-ci ildə cənab prezident bununla bağlı fərman verdi. Və şükürlər olsun ki, bizim qayalıqlarımız zaman-zaman azadlığa çıxmağa başlayır və bunun üçün Zovna qayalıqlarının azadlıq prosesinin başlanması üçün biz Zovna qəsəbə sakinləri cənab prezidentə təşəkkür edirik.